Əsər Gəncəmizə bağlanacaq və Gəncə Dövlət Milli Dram Teatrının baş rejissoru Elşad Əhmədovu görürük. Elşad bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Maraqlıdır ki, Gəncə Dövlət Milli Dram Teatrı yeni mövsümə necə hazırlaşıb? Bildiyiniz kimi, Gəncə Dövlət Milli Dram Teatrı üçün ötən mövsüm çox məhsuldar olmuşdur və həm də belə bayram əhvalı rüyasında olmuşdur. Çünki teatrımın Nazirlər Kabinetinin qərarı ilə, müvafiq qərarı ilə Milli Teatr statusu almışdır və bu mövsümədə çox məhsullar hazırlaşırıq. Əgər icazə versəydiniz, ötən mövsümün qısa xülasəsini deyərdim. Bu bir 5-10 dəqiqə çəkməyəcək ötən mövsümün xülasəsi. Yəni sözün əsl mənasında qısa olsun. Bəlkə öncə vaxt varkən bu mövsümdən danışaq. Bizi çünki gözləyir Qusar teatrı, bizi gözləyir qarşıda digər bölgələri teatrı. Bu mövsümdə hal-hazırda bildiyiniz kimi teatrlar iş fəaliyyətinə başlayandan sonra bizim də teatr çox qızğın bir iş fəaliyyətindədir. Hal-hazırda teatrımızda 2 tamaşanın məşqləri gedir. Yaxın günlərdə teatr sevərlər onların premyerasını izləyəcəklər. Hansılardı onlar? Hansı tamaşalarda onlar? Premyerası olacaq tamaşalarda. Hal-hazırda deməli məşqləri gedən tamaşa Reykuninin Şorgöz və yaxud da nömrə 13 tamaşasıdır ki, əməkdə artist Nicat Kazımovlu quruluşunda özünün belə səhnə təcəssümünü tapacaqdır və biri də mənim öz quruluşumda olan Türkiyəli yazar Birgül Yaşıloğlu Gülərin Qadınlar Danışarsa Sosial Dramı əsərləri üzərində qızğın iş prosesi davam edir. Yaxın günlərdə bildirdiyim kimi onların premyerası olacaq və növbəti 2025-ci ilə də planlarımız var. Bir çox xarici və beynəlxalq teatr festivallarına dəvətimiz var. Eyni zamanda 2 teatrdan Rumuniyanın Milli Teatrının rejissoru və Gürcüstan teatrından da rejissor dəvət eləmişik. İnşallah onlara da söhbətlərimiz gedir. Çünki bizim həmin teatrlarla qarşılıqlı memorandumumuz var və onlar da gəlib Gəncə Dövlət Milli Dram Teatrında tamaşalar hazırlayacaqlar. Elşad bəy, bizə çox maraqlıdır ki, bax Gəncə sakinlərinin zövqü nədir? Onlar hansı tip, hansı janrda olan tamaşalara gəlməyə üstünlük verirlər? Daha çox Gəncə teatr sevərləri daha çox psixoloji, tarixi dramları və eyni zamanda komediyanı. Belə deyək ki, bütün janrlara üstünlük verirlər. Bir də mən bir neçə gün bundan əvvəl, səhv etmirəmsə, sizin elə rəsmi Facebook səhifənizdə idi. Belə bir xəbər oxumuşdum ki, Gəncə Dövlət Milli Dram Teatrı Azərbaycan Dövlət Milli Gənc Tamaşaçılar Teatrına qastrol səfər edəcək. Doğrudur bu xəbər? Bəli, bəli. Oktyabr ayının 33-ünü planlaşdırmışıq bu qastrolu. Bu da Türkiyəli yazar Əziz Nesinin Tavus Canavarı sosial komediyası olan tamaşa ilə olacaqdır. Tamaşanın quruluşçu rejissoru İstanbul Maltəpə Bələdiyyə Teatrının genel yönətməni Kubilay Ərdəli Qaradır. Bakıda nümayiş eləyəcək, siz belə başa düşdüm ki. Və sizləri də həmin qastrol səfərimizdə görməkdən çox məmnun olardı. Yaxşı. Yaxşıdır hava orada, vəziyyət yaxşıdır, başqa sözünüz, tapşırığınız. Vəziyyət çox gözəldir. İşləsiz indi? İşləsiz? Hal-hazırda hazırlaşıram işə getməyə. O zaman sizə gözəl iş günü. Saata baxdım, biz o qədər erkən gəlirik ki, dedim ki, siz hələ nəyə iş də deyilsiniz ki, baxıram ki, 7 dəqiqə qalıb. 7 dəqiqə çatarsınız inşallah ki, gecikməyə işim. Aktorlarınıza, heyətinizə bizdən salam söylüyün, uğurlar sizə, Sağ olun. Bizimlə Skype bağlantısında, canlı bağlantıda Gəncə Dövlət Milli Dram Teatrının baş rejissoru Elşad Əhmədov idi.